iki dənə ev qalıb. Hansı ki bunlar köçürülməlidir. Bunlar elektrostansiyaya boş sahə kimi təqdim olunubdur. Gəncə şəhər icra hakimiyyəti tərəfindən boş sahə kimi təqdim olunduğuna görə gəliblər ki biz bu işığı çəkirik. Siz indi təsəvvür eləyin. Evlə baxın. Yaşayış sahəsinlə olan bəndin arasında olan məsafəyə baxın. Kanalımıza müraciət edən Gəncə şəhər sakini bildirir ki, Gəncə çayının ətrafında olan yaşayış evləri tikiləcək olan elektrik stansiyasının ərazisində olduğu üçün sökülüb və sadəcə iki ev qalıb. Görüntülərdə göründüyü kimi çayın ətrafına tikilmiş bənd də artıq uçulub tökülmək üzrədir. Bu hələ köçürülməmiş iki evin sakinləri üçün təhlükə mənbəyidir. Vətəndaş kanalımız vasitəsilə adiyyatı qurumlara səslənərək məsələnin diqqətə alınmasını xahiş edir. Elmar Vəliyevin vaxtında bizim qonşulardan, bizim küçədən, haradasa 80-ə yaxın evlərdən plana salındı, köçürülmə oldu. Xeyli qanunsuzluğa yol verildi orada. Narazılıqlar oldu. Evləri, yəni razılaşma yolundan köçürmədilər. Bizim evlərin çıxarışı sənəti olduğuna görə bizim evləri köçürə bilmədilər. Biz qaldıq. Sonra Elmar Vəliyevin başına o hadisə gəlindən sonra, o hadisə olandan sonra bizim evimiz qaldı və yollarımız bərbat şəklində. O şəkildə də yəni qaldı. Bizim kommunalnilərimiz hamısı bərbat vəziyyətdədir. Bizim kanalizasiya sistemimiz, su xəttimiz, kanalizasiya sistemimiz ümumiyyətcə yoxdur. Su xəttimiz bərbat vəziyyətdədir. Yolumuzun işıqlandırması yoxdur. Yollarımız, yəni daş kəsək plana salınmış yerinə tər olur. Özünüz təsəvvür eləyin. Bu azmış kimi indi də evimizin, deməli Elmar Vəliyevin vaxtından çəkilmiş o bənd, çayın bəndi düzgün çəkilməyib. Bənddə sızqıntı var, atmışam sizə videoda. İndi həmin bəndin dibindən 35 min voltluq, 35 minlik gərginlik, işıq gərginliyi aparırlar, yüksək gərginlik yeraltı xətt. O da düz suyun içinə düşür. O da azmış kimi bizim barının dibinlə gedir. Düz bizim barının dibinə bitişik vəziyyətdə çəkilir. Biz maraqlanmışıq, yəni orada boşluq buraxılmalıdır. Ən azından 1 metr məsafə olmalıdır. Heç bir, yəni o təhlükəsizliyə düzgün riayət eləmirlər. O xət heç düzgün çəkilmir oradan. Biz onların işinə maneçilik törədirik, çünki orada öz təhlükəsizliyimizi güdürük. Elə olanda da bizim üstümüzə polis gətirirlər. Polislə bizə hədə qorxu gəlirlər ki, bu dövlət layihəsidir, biz bunu çəkməliyik. Biz heç bilmirik, o şirkət nə şirkətdir, kimdir çəkən, bizə heç nə təqdim olunmuyubdur. Biz çox xahiş edirik ki, bizə köməklik elənsin. Bizim evlərimiz, bizim yaşadığımız sahə həmin şirkətə xəritə üzərində boş sahə kimi təqdim olunubdur. Bizim evlər yeyintiyə verilibdir. Ona görə biz çox xahiş edirik ki, bizim şikayətimizə baxılsın. Biz yollarımız bərbat vəziyyətdə dediyimiz kimi plana getmək istəyirik. Bizi yerləşdirsinlər, bizim şəraitimizi təmin eləsinlər. Ondan sonra o dövlət layihəsidir, nədir çəksinlər. Yox, bizi yerləşdirə bilmirlərsə, planı dayandırırlarsa, onda o layihəni də dayandırsınlar. Çünki ailə, uşaq, hamımız, yəni burada yaşayırıq, təhlükəli vəziyyətdir. Və yaxud onlardan istədiyimiz odur ki, ən azından bizə təhlükəsizliyimizi təmin eləyəcək bir sənəd gətirin ki, biz rahat olaq ki, burada bizə heç bir xata törənməyəcəkdir. Elə bir sənəd də gətirmirlər. Sənəd də təqdim olunmur. Yəni, çıxılmaz vəziyyətdə qalmışıq. Ayın 17-sindir gəlib başlamalıdırlar. Bizə deyirlər ki, biz gəlib başlayacaq. Maneçilik törətsəz polis gətirəcəyik. Bizə hədə qorxu gəlirlər. Çox xahiş edirik, yəni bizə köməkliyi eləyin, şikayətimizə baxılsın.